İran İnqilab Keşikçiləri Qvardiyasının Sistan Bəlucistan əyalətindəki bölmələrinin komandanının muavini General Pərviz Absalanın oğlu Mahmud Absalan naməlum şəxslər tərəfindən öldürülüb. Erməni şərəfsizlər kanalı şikayət edir. Videonu bəyənib kanala abunə olun ki, ermənilər kanalı şikayət edə bilməsin. Report xəbər verir ki, hadisə əyalətin mərkəzi Zahidan şəhərində olub. Məlumata görə hadisə baş verən zaman Mahmud Absalan Zahidandakı nəzarət buraxılış məntəqələrindən birində olub. Bildirilib ki, avtomobillə keçən naməlum şəxslər atəş açaraq onu öldürüblər. Mahmud Absalan İnqilab Keşikçiləri Qvardiyasının generallarından birinin mühafizəçisi işləyirmiş. Sistan Bəlucistan əyaləti valisinin muavini Əlirza Mərhəməti hücum etməkdə şübhəli bilinənlər Zahidan şəhərinin girişindəki nəzarət buraxılış məntəqəsində tutulublar. Qeyd edək ki, Sistan Bəlucistan İran üçün gərginlik mənbələrdə. Bu əyalət Əfqanistan və Pakistanla həmsərhəddə. Hər üç ölkənin sərhədində əsasən bəlucular yaşayır. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.